Azərbaycanda gələn həftədən 40 yaşlıların peyvəndlənməsinə başlanılır. Bunu Prezidentin köməkçisi Şahmar Mövsümov Nazirlər Kabineti yanında operativ qərargahın bugün keçirilən briefingində deyib. Azərbaycan çox az sayda ölkələrin siyahısına daxil olan olaraq cari ilin yanvar ayından başlayaraq artıq vaksinasiya prosesinə başlayıb. Bugünədək 500 mindən çox vaksinlər insanlara vurulub. Və biz bunu təsdiq edilmiş vaksinasiya strategiyamıza uyğun olaraq həyata keçiririk. Bildiyiniz kimi bugünə dək 50 yaş üzərində olan insanların vaksinasiyası həyata keçirildi. Növbəti həftənin birinci günündən başlayaraq, ayın 21-dən başlayaraq bu yaş həddi 40 yaşa dək azaldılır. Yəni növbəti həftənin birinci günündən başlayaraq 40 yaş üzərində olan bütün vətəndaşlarımız vaksinasiya cəlb olunacaqdır və hamını bu prosesdə fəal iştirak etməyə çağırıram. Vaksinasiya prosesində bir önəmli məqama toxunmaq istərdim. Biz yoluxmaların daha çox sürətlə artan məkanlarda vaksinasiya üstünlük verəcəyik və bu da təbii ki, iri şəhərlərdir və burada Bakı, Sumqayıt, Abşeron klasteri xüsusi önəm daşıyır. Ona görə də vaksinasiya prosesinin məhz bu klasterdə daha sürətlə və daha effektiv həyata keçirilməsi bizim mühüm prioritetlərimizdən biridir.